Sidikdə qan olması, ani başlayan qarın və ya böyür ağrısı, son zamanlarda sidik vərdişinin dəyişmiş olması, tez-tez sidiyə getmə halları və ya qırıq-qırıq sidiyə getmə halları, xayada və ya penisdə son zamanlarda başlayan və ya ani gələn ağrı və şişkinlik, eyni zamanda qızarıqlıq olması, bunlar təcili olaraq uşaq uroloquna müraciət etmənizin ana səbəbləridir. Bunlar arasında sidikdə qan görülməsi xüsusilə böyrəklərdə və sidik kisəsindəki daşın ən önəmli göstəricisi ola bilər. Sidiyə tez-tez çıxmaq, sidiyə çıxarkən yanma hissinin olması və ya səbəbi tapılmayan qızdırma olması bunlar da sidik yolu infeksiyasının ən önəmli göstəricilərindən ola bilər. Burada eləməmiz gərəkən şey çox sadədir. Sidiyin ümumi analizini verərək biz o infeksiyanın varlığını və ya yoxluğunu təsdiq edə bilirik. Çox vaxt valideynlər çəkinirlər bu analizi verməkdən. Niyə çəkinirlər? Çünki çox müddət alır. Kiçik uşaqlarda xüsusilə torba bağlayıb sidiyi gözləmək çətin hal alır və bəzən saatlarla uşaq sidiyini saxlayır, torbaya boşaltmır sidiyini. Valideyn də saatlarla o sidiyi gözləmək məcburiyyətinə qalır və proses get-gedə çətinləşir. Bu çətinliyi yaşamağa gözə alın, amma sidiyi analizini verməyi yaddan çıxartmayın.